Вечно! Жизнь во мне! Братва, благослови Господь мой души на себе! Kürdel Nur, adını bilmədiyimiz, hansısa bir şəxslə mübahisəsi olduğuna görə, görün, hirsini necə çıxdı. Sosial şəbəkələrdə, Bakıda BMW markalı avtomobilin dərəyə aşırılması ilə bağlı video görüntü barədə araşdırılma aparılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polkovnik Ehsan Zahidov bildirib ki, polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirlər nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Elnur Abbasov, Kürd, tutularaq istintaqa cəlb edilib. Sizləri video ilə tanış edirik. Videonu bəyənməyi və kanalımıza abunə olmağı. Təkər. Tələ, tələ, tələ. Tələ, biraz möhkəm vur, biraz möhkəm vur. Dur.